Deməli, 135 nömrəli orta məktəbin peşə təməli siniflərinin qrup rəhbəri Könül xanım. Könül xanım, uşaqlarda nə görürsünüz? Nə bacarıqlar var? Düzdür, təhsilimiz təzə başlayıb, bilirik az müddətdə. Amma hələ təhsilimizin başlama ayında biz uşaqlarda, şagirdlərdə belə fərqlilik görürük. Sizdə, bu uşaqlarda, bu şagirdlərdə necə deyərlər, həvəsləri var, yeməyə gəlirlər ya öyrənməyə gəlirlər? Çox sağ olun sualınız üçün. Qeyd etmək istəyirəm ki, bizdə artıq təhsil tədris 2 aydır başlayıb. Sadəcə olaraq ilk dərslərimiz nəzəri keçdiyi üçün, əməyin təhlükəsizliyi ilə bağlı uşaqlara məlumat verdiyimiz üçün hələ ki praktiki dərsləri keçməmişik. Amma onu xüsusən qeyd etmək istəyirəm ki, biz ixtisas bölgüsündə şagirdlərinin istəyini, bilik və bacarıqlarını nəzərə alaraq onları bölmüşük. Çünki bilik və bacarıqlarla həvəs üst-üstə düşməyəndə orada yaxşı nəticə ala bilmərik. Və mən inanıram ki, bizim şagirdlərimiz qarşıdakı aylarda daha yaxşı işlər nümayiş etdirəcək və sizin dəvətinizlə, sizin təklifinizlə İnşallah, onlar da çox yaxşı tədbirlərdə, yarışlarda Əlbəttə iştirak ki, edəcəklər. Buyurun, buyurun, əlbəttə ki. Və mən xüsusilə təşəkkür etmək istəyirəm Cici Akademinin rəhbəri Carullah müəllimə, Kamil müəllim çox dəstək olur bizə və eyni zamanda sizə minnətdaram ki, uşaqlarımızı xoş üzlə qarşıladınız, onlara çox gözəl izahlar verdiniz. Hər zaman qapımız sizin, necə deyərlər, Cəlal müəllimin bir xüsusiyyəti var ki, onun qapısı, kursun qapısı hər zaman istəklərə açıqdır. Yəni, keçici yox. Əgər tələb varsa, əgər şagirdin, əgər tələbənin meyli çəkilsə, qapımız hər zaman sizin üzərinizə açıqdır. Buyurub həmişə gələ bilərsiniz. Davamlı olun inşallah. Artıq estafeti ötürək şagirdlərimizə. Keçdi biz işimizə.